Xüsusi karantin rejiminin sertleştirilmesinden irəli gələrək 2020-ci il 14 dekabrdan 2021-ci il 18 yanvara qədər bütün ölkə üzrə ticaret obyektlərinə, ictimai yaşa obyektlərinə, o cümlədən kafe, restoran və çay evlərinə müştərilərə yalnız çatdırma xidmətlərinin göstərilməsi və ya onlayn satışa icazə verilir. Bundan əlavə, ölkə üzrə sert karantin dövründə gözəllik salonları və bərbərxanaların da fəaliyyəti dayandırılır. Xatırladaq ki, xüsusi karantin rejiminin müddəti 31 yanvar 2021-ci il tarixinə qədər uzadılıb.